Salam değerli izleyiciler. Bugün videonun adından da göründüğü kimi nəhayət ev turu videosunu paylaşıram. Mətbəx turu videom çox sevildi. Çoxlu sayda gözəl rəylər aldım. Hardasa 99,9% rəylərin hamısı gözəl idi. Buna görə də hamınıza çox təşəkkür edirəm. Təbii ki, razı qalmayan izleyiciler də oldu. Hamını razı sala bilmərik. O da şkafların içərisini göstərməyimlə bağlı. Hətta buna görə abunəlikdən çıxıram deyən də oldu. Mən mətbəx turu və bu videonu çəkməmiş başqa xarici bloggerlerin çektiği mətbəx turu ve ev turu videolarını izledim. Çünkü böyle bir video çekme təcrübəm yok idi. Ve izlediğim bloggerlerin 90% ister mətbəx turu, isterse de ev turu videolarında şkaf düzenlerinde çekip gösterirler. Ve menden de xayiş olunmuştu ki, videonu etraflı çekim şkafların içerisinde gösterim. Yani gösterme səbəbim budur. İnanın, eğer çekmeseydim onda da yazardılar ki, şkafların içerisini niye çekmediniz? Bir de bunu yazanlar da çok oldu. Xanımın köməkçisi var, gizlidir. Ona göre mətbəxi təmiz və səliqəlidir. Mətbəxin səliqəli olması üçün köməkçimi lazımdır. Köməkçim yoxdur, heç vaxta olmayıb. Öz işlerimi hər zaman özüm görürəm. Uzun sözün qısası. Bu videonu siz istədiniz və mən də çəkirəm. Çalışaram bu videoda da əşyalarım haqqında məlumat verim. Nəyi hardan almışam, nədən razıyam, nədən narazıyam, nəyi məsləhət görürəm, nəyi görmürəm, bunları qeyd etməyə çalışacağım. Çünki bu cür məlumatlar hər zaman faydalı olur. Mətbəx turundan sonra da məsləhətlərimlə faydalanıb təşəkkür edənlər çox oldu. Əsas da sobam və soyuducumla bağlı. İndi isə gəlin evimi birlikdə gəzək. Kanalıma yeni qoşulan izləyicilərin nəzərinə çatdırım ki, Moskvada yaşayıram və evim həyət evidir. Bu bizim evin giriş qapısıdır. Qapının üstündə dua asmışıq. Qapının sol tərəfində bir pəncərə var. Yanında da domofon yerləşir. Dəhlizin polu köhnəlmiş taxta tərzindədir. Çox sevirəm köhnəlmiş tərzdə olan hər bir şeyi. Divar kağızı kombin olunub. Baş divar güllü, digər divarlar isə belədir. Bütün evin divar kağızları vinil materialındandır. İtalyanın Zambaiti markasına aiddir. Keyfiyyətli kağızlardır. Qapıdan girən kimi sol tərəfdə divar boyunca böyük 3 qapılı şkaf kupe yerləşir. Burada hamımızın üst geyimləri və ayaqqabılar yerləşir. Orta qapı güzgülü, digərləri isə qəhvəyi və qızılı dəri ilə kombin olunub. Qapılar dəri ilə çox gözəl görünür, çox xoşuma gəlirdi. Amma tez-tez istifadə olunan bir yer olduğu üçün ilk başlarda sifariş etməyə ehtiyat edirdik. Düşünürdük ki, tez xarab olar. Amma düşündüyümüz kimi olmadı. Bir cızlıq belə üzərində yoxdur hələ ki. Təmizlənməsi də çox-çox rahatdır. Nə toz, nə ləkə üzərində olsa belə bilinmir. Şkafın yanında belə bir pufik var. Oturub ayaqqabıları geyinmək üçün və yuxarıda da dua asmışıq. Şkaf kupe ilə üzbəyüz dünyaca məşhur Niderlandalı rəssam Van Gogh'un çiçəklənən badam yarpağı adlı şəkil asmışıq. Parça üzərində yağlı boya ilə çəkilmiş şəkildir. Əslində bu şəkil bu dəhlizə heç uyğun gəlmir. Mən bura başqa bir şəkil asmışdım. Oğlum bu şəkili o qədər çox sevir ki, deyir qapıdan girən kimi bu şəkili görməliyim. Ona görə mən də hələ ki dəymirəm. Bu mərtəbənin qapıları fil sümüyü rəngindədir. Palıd ağacından hazırlanıb. Çox keyfiyyətli və gözəl qapılardır. Bu qapı əgər düz tərcümə edirəmsə, qazanxana otağına açılır. İstilik sistemləri, su filtrləri və s. hamısı bu otaqda yerləşir. Düşünürəm ki, bu otaq sizin üçün maraqlı deyil. Ona görə də çəkmirəm. Yanındakı bu otaq pilləkanın altıdır və mənim kladovkamdır. Kladovkam haqda ətraflı video təzəlicə paylaşmışdım. İzləməyənlər üçün videonun açıqlama bölümündə linkini qoyaram. Bu qonaq otağının qapısıdır. Qonaq otağını hal-hazırda göstərə bilməyəcəm. Onu sonra qismət olsa ayrıca video kimi paylaşaram. Yanındakı bu qapı mətbəxə açılır. Kanalımda mətbəx turunun da ətraflı videosu var. Onun da linkini videonun açıqlama bölümündə yerləşdirəcəm. Gördüyünüz kimi mətbəximdə də hələ ki heç bir dəyişiklik yoxdur. Mətbəxin yanındakı bu qapı hamam otağının qapısıdır. Yanında da belə bir şəkil var. Evdəki ən sevdiyim şəkillərdən biridir. Taxta üzərində çəkilib.
keçəy hamam otağına. Burada da kafeller kombin olunub. Baş divar güllü, digər divarlar isə qəhvəyi və açıq bej rəngindədir. Hamam mebeli ağ rəngdədir. Qızılı dekorları var. Dəzgahı qara rəngdə mərmərdəndir. Bu mebeli çox sevərək almışam. Təmizlənməsi də çox rahatdır. Ümumiyyətlə, ağ rəngli mebellərin təmizlənməsi rahat olur. Mebeldə kranda köhnəlmiş tərzdədir. Dediyim kimi çox sevirəm bu tərzi. Divarın o tərəfi duş kabinasıdır. Yerə bej rəngində hamam xalçası sərmişəm. Küncü də belə bir güllə bəzəmişəm. Güldanı Pasuda Toçqaru mağazasından, gülü isə Aşandan almışam. Qalxaq ikinci mərtəbəyə. Piləkən ağacdandır, palıd ağacından. Tutacaq isə dəmirdən. Burada iki uzun pəncərəmiz var. Qabağında da güllərim. İkinci mərtəbənin dəhlizidir. Bu mərtəbədə iki yataq otağı, bir iş otağı və bir hamam otağı var. Qapılar qəhvəyi rəngdə palıd ağacındandır. Əsas baş divar şəkillərdən ibarətdir. Çoxluq təşkil edən isə uşaqların uşaqlıq şəkilləridir. Çox sevirəm bu göşəni. Bir pəncərəsi var. Pərdə isə bu cürdür. Tül açıq bej rəngində, divar kağızı ilə eyni tonda, qalın hissəsi isə tünd bej rəngində. Bu da mənim gülümdür. Bu mənim çox sevdiyim qardaşımdır. Rəhmətə gedib 7 il olacaq. Qızımdır. Bu böyük oğlumun uşaqlığıdır, bu isə kiçik. Bu şəkildə ikisi də bir-birinə bənzəsə də fərqlidirlər. Hal-hazırda biri qaraşın, digəri isə sarışındır. Parça üzərində çəkilmiş şəkildir. Venesiyadan bir görüntü. Küncdə isə IKEA-dan aldığım tumba yerləşir, üzərində də güllər. Keçək hamama. Bu mərtəbənin hamamı ağlı qırmızılıdır. Əsas baş divar eyni kolleksiyaya aid mozaikalı güllü kafellə örtülüb. Digər divarlar və yer isə sadədir. Pərdə ağda qızılı naxışlarla işlənilib. Hamamda bir kiçik pəncərə var havalandırmaq üçün. Pəncərənin qabağında IKEA-dan aldığım ətirli şamlardır. Küncdəki şamdandır, içərisində şam var. Vanna isə süni daşdandır. Yerə belə bir hamam xalçası sərmişəm. Mebel ağ rəngdədir və ağ rəngdə olduğu üçün təmizlənməsi çox rahatdır. Güzgüsü də bu cürdür, kənarı paxlavalı. Şkafın bu bölümündə kiçik qutuda üz üçün maskalar və losyonlardır. Arxadakı iri qutuda saç qulluğu üçün olan spreylər və yağlar.
Yuxarıdakı rəfin hündürlüyü az olduğu üçün ora yalnız dəyişək əl üz dəsmallarını qoyuram. Ortadakı rəfdə üz üçün spreylər, kremlər və üzə kremi tətbiq edib masaj etmək üçün belə bir alət, qulaq çöpləri və pambıq diskləri. Digər rəfdə yuxarıda yenə də dəyişək dəsmal, aşağıda isə saç buran və düzləşdirən alətlər, fenləmək üçün daraq və son olaraq hamam dəsmalları. Hamamda bu qədər. Burası iş otağıdır, sadə otağıdır, amma yenə də göstərirəm. Bu otaqdan yalnız mən istifadə edirəm. Sizlər üçün videolarımı buradan hazırlayıram, montaj edirəm, səs yazıram, rəylərinizə cavab verirəm. Günümün çoxunu mətbəxtə, daha sonra isə burada keçirdirəm. Divar kağızı və pərdə ağlı qaralıdır, mebel və yerdəki mix isə qəhvəyi tonlardadır. Sadə, geniş, işıqlı bir otaqdır. Bu mənim kompüter masam və kompüterimdir. Digər divarda isə iki şkaf var. Bu hündür şkafın həm açıq, həm də bağlı rəflərində cürbəcür sənədlərdir. Kiçik şkafda isə mənim istifadə etdiyim əşyalardır. Kameralar, fotoaparatlar, əsas kamera və ştativ hal-hazırda məndədir. Çəkiliş edirəm, sonra onları da bura yerləşdirirəm. Aşağıda kiçik ştativim və mikrofonumdur. Bura yataq otağıdır. Mebelimi çox sevə-sevə almışam. İnternetdə rastıma çıxdı axtararkən və sonra gedib salonda da canlı-canlı baxdım, çox bəyəndim. Əvvəldən sadə, amma şıq bir mebel axtarırdım. Çox axtardım bu mebeli. Mən lepqalı, qaşlı, parıltılı, yəni necə deyim, şit mebelləri heç sevmirəm. Hərdən olurdu hansısa mebelin çarpayısını bəyənirdim, amma şkafı heç xoşuma gəlmirdi, şit olurdu. Və yaxud əksinə, şkafını bəyənirdim, çarpayısı xoşuma gəlmirdi. Bu mebeldə hər bir şeyi bəyəndim. Çarpayı və şkafın ayaqlı olmağı tutmuş, rənginə kimi, dizaynına kimi, sadəliyinə kimi, hər bir şeyi. Mebelim köhnə fransız mebelləri stilindədir, Belarusiya istehsalıdır. Palıd ağacından hazırlanıb, şampan rəngindədir. Dəstin adı isə Luisa'dır. Çox-çox keyfiyyətli olur Belarusiyanın mebeli və qapıları. Keyfiyyətdə Rumıniya mebellərindən heç də geri qalmır. Videonun altında açıqlama bölümündə aldığım mağazanın linkini qoyaram. Maraqlananlar olsa baxa bilər. Divar kağızları bordo və qızılı tonlardadır. Pərdəm şampan rəngindədir. Tül ağdı, qızılı naxışları var. Xalça ipək xalçadır. Açıq qızılı və açıq bej rənglərinin arasıdır. Üzərində gəzəndə rəngləri dəyişir, xamilyondur. Pəncərədən gün düşdüyü üçün aydın çəkə bilmirəm. Çarpayı ayaqlıdır, eni 180 cm-dir. Başlığı qızılı rəngli parçadandır, kadifədən. Yataq örtüsü bej rəngindədir, sadə bir örtüdür. Örtünü də şit sevmirəm, güllü, çiçəkli, zərli, qaşlı, daşlı mənlik deyil. 7 ilə yaxındır ki istifadə edirəm. Tez-tez də yuyuram, çox məmnunam. Hələ ki dəyişmək fikrimdə yoxdur. Bunlardan çox yerdə satılır, rastıma çox çıxıb. Çarpayının üstündən belə bir divar dekoru asmışam. Çarpayının hər iki tərəfində ayaqlı üç rəfli tumba yerləşir. Üzərində də belə bir lampa. Şkaf dörd qapılı böyük sadə bir şkafdır. Çarpayla üzbəyüz dörd rəfli böyük bir komod yerləşir. Güzgüsü də bu cürdür. Kənarları bəzəkli. Komodun üzərində də belə bir dekorlar var. Komodun yanında bir ədəd ayaqlı asılqan var. Ev geyimlərini asmaq üçün. Düşünürəm ki, bu altdakı rəf sizə maraqlı olacaq. Burada mənim bijuteriyalarım yerləşir. Çalışmışam rənglərinə görə ayırım. Böyük bölmələrdəki mıncıqlardır. Əsl mirvarim. Bütün digər daşlarında öz adaları var. Çoxu adi bijuteriyalar deyil. Mən indi bir-bir hamısını göstərə bilmirəm. Çünki həddindən artıq çoxdular. Üst-üstə yığmışam. Bunların hamısı rəhmətli qardaşımın hədiyyəsidir. Özümü xatırlamıram nə vaxt pul verib belə bir şey almışam. Çünki həvəsli deyiləm. Bunları taxanda üzərimdə ağırlıq hiss edirəm. Hədiyyə də edə bilmirəm, çünki qardaşımın hədiyyəsidir, yadigar saxlamışam. Kiçik bölümdəkilər qolbağlardır, dəmir qolbağlar, plastik və rezinlər.
Bu çox ağır daşdır. Bunu taxanda insanın boynu əyilir. Burada arxada isə eynəkləri saxlayıram. Eynək, saat, çox nazik üzük və nazik sap kimi qolbağları sevirəm. Taxanda da onlardan taxıram. Burada gördüklərinizin 90%-ini heç vaxt taxmamışam. Bu kiçik qablarda üzükləri və nazik qolbağları saxlayıram. Digərində isə sırqalar və ipli qolbağlardır. Ən sevdiyim mənə görə ən rahat qolbağlar. Videolarımda bəzilərini görmüşsünüz. Üstdəki rəfdə rimenlərim və yüngül boğaz şərflərimdir. Üstündəki rəf yoldaşıma aiddir. Lap üstdəki birinci rəfdə isə makiyaj ləvazimatları yerləşir. Əl kremləri, qidalandırıcı üz kremləri, dodaq və dırnaq boyaları, tonal kremlər. Ən sevdiyim Givenchy-nin tonal kremidir. Yüngül həm də örtücüdür. Üzdə qətiyyən maska effekti yaratmır. Bunlar yağlardır, qızılgül, sandal yağı, şaftalı yağı və s. Highlighterlər, fırçalar, qələmlər, tenlər və s. Yataq otağı da bu qədər. Keçək qızımın otağına. Evin ən bərbəzəyli otağı qızımın otağıdır. Qızım autizm xəstəsi olduğu üçün əhval ruhiyyəsi çox vaxt aşağı olur. Yəqin ki, autizm barəsində hamının məlumatı var. Ya qohumda, ya qonşuda və yaxud yolda mütləq bu cür uşaqlara rast gəlmişsiniz. Əhvallarının tez-tez dəyişdiyini də bilirsiniz yəqin. Bir autizmli uşaq 2, hətta bəzi hallarda 3 adi uşağa bərabərdir. Həddindən artıq kaprizli və dəyişkən xarakterə malik olurlar. Ona görə də qızımın otağının daha rəngli, daha fərqli, daha maraqlı bəzəməyə çalışdım. Otaq özü Provans dilindədir. Mebel Avstriya istehsalıdır. Modelin adı isə Laura'dır. Çox razıyam bu mebeldən. Moskvada Grand Mebel salonundan almışdıq. Linkini tapsam videonun altında qeyd edəcəm. Əslində internetlə başqa bir mebel seçmişdim, salona ona baxmağa gedirdim. Və orada bu mebeli gördüm, anladım ki, axtardığım məsələ budur. Həm çarpayısı, həm termosu, həm şkafı üçü də ürəyimcə oldu. Çarpayı ayaqlı çarpayıdır. Altını da rahatlıqla təmizləmək olur. Eni 120 cm-dir. Başlığı çəhrayı rəngli dəridəndir. Dərinin üzərində eyni tonda gül naxışları var. Çarpayı örtüsü iki rəngdən ibarətdir, çəhrayı və ağ. Düm ağ deyil, biraz filsümü rənginə də çalır. Örtünü də, pərdəni də, baldakini də, masa üstü süfrəni də, hamısını tikdirmişəm. Rəsimlərini özüm çizdim, bilirdim ki, gözəl alınacaq şübhəm yox idi. Bircə pərdəni çox da xəyalımda təsəvvür edə bilmirdim. Fikirləşirdim ki, birdən yaxşı görünməz. İnternetdə bu tip pərdə axtarmağa çalışdım. İnteryerdə necə görsənir bilmək istədim. Amma tapmadım, yenə də risk edib tikdirdim və çox bəyəndim. Məncə fərqli və gözəl görünür. Əsl qız uşağı otağına yaraşan bir pərdədir. 2 ədəd əllinin əlliyə kvadrat yastıqları var. Yastıqlar iki üzlüdür. Hər iki üzünü istifadə etmək olar. Və bir ədəd də ürək formasında yastığı var. Bu gördüyünüz baldakindir. Yataq otağında baldakinləri çox sevirəm. Üst hissəsi parçadan, tökülən hissəsi isə qarmoşqalı tüldəndir. Otağın tülü ilə eynidir. Çarpayının yanında kiçik yumru masa var. Üzərinə də bu gördüyünüz süfrəni sərmişəm. Masanın üstündə isə lampa var. Bu lampanı da internetlə sifariş etmişdim. Amma artıq həmin səhifə işləmir. Bu da pərdə. Termonun güzgüsü və uzun ayaqlı iki rəfli termo özü. Gül şəklində qırmızı rəngli pufik. Bunu Rus Flag internet mağazasından sifariş etmişdim. Güldan çanta formasındadır. Güldanın Fasuda.ru, qızıl gülləri isə Raduga internet mağazalarından sifariş etmişdim. Rəflərin birində qızımın saç aksesuarları, digərində isə dəftərlər və qələm qabı var.
Termonun yanında IKEA'dan aldığım iki divar rəfi yerleşir. Birində bəzi yumuşaq oyuncaqlar, digərində isə şəkillər var. Çarpayla üzbəyüz üç qapılı şkaf var. Şkafın tək qapılı hissəsində aşağıda qalın köynələr, yuxarıda isə donlardır. Bu orqanayzerlər də IKEA-dandır. Burada qızımın çantaları, burada rimenləri, bunda paltar yaxaları və yaxa sancaqları var. Bunda isə kiçik boğaz şərfləri yerləşir. İki qapılı bölümdə yuxarıda ətəklər və köynəklər, aşağıda isə şalvarlardır. Bu qutuda da bəzi xırda aksesuarlar var. Bu qutunu özüm düzəltmişəm, parçası yəqin tanış gəldi. Pərdədən qalan artıq parçalarla və möhkəm ayaqqabı qutusundan hazırlamışam. Bu qutuda isə hədiyyə gəlmişdi. Bunun da içərisində bəzi xırda əşyalar var. Aşağıda üç rəf var. Birində corablardır, çörək geyindiyi corablar. Birində pastellər, digərində isə ev geyimləri. Qızımın otağı da bu qədər. Qalxırıq üçüncü mərtəbəyə. Üçüncü mərtəbə mansard mərtəbəsidir. Buranı sırf oğlanlar üçün düzəltmişik. Özlərini daha rahat hiss etmələri üçün sanki evin içərisində onlara ayrıca bir ev ayırmışıq. Mərtəbələr ayrı olduğu üçün dostları gələn zamanda bizə mani olmadan sərbəst, rahat vaxt keçirdirlər. Bu gördüyünüz zaldır, iki hissədən ibarətdir. İstirahat zonası və mini idman zonası. Divandan başlayaq, divan künc divandır. Qəhvəyi tonlardadır. Tutacağı aşağı hissələri dəridən, əl qoyan hissəsi taxtadan, oturacağı və balışlar isə qalın bir parçadandır. Divan 10 ilin divanıdır. Bu evə köçməmişdən əvvəl almışıq. Çox istifadə olunmağına baxmayaraq, yeni alınmış kimidir. Bazalıdır, yataq kimi də açıb istifadə etmək olur. Qonağımız olanda burada yatır. Rusiya istehsalıdır, amma təəssüf ki, fabrikin və modelin adı yadımda qalmayıb. Divanın yanındakı kiçik stol IKEA-dandır. Güldan Pasuda Toçkaru mağazasından, içərisindəki qurumuş ağacı isə həyətimizdəndir. Divanın yuxarısından belə bir fil dekor asmışıq. Çox maraqlı dekordur, yun sapla işlənilib. Yaxından çəkirəm ki, görəsiz. Yerə ağlı qaralı xalça sərmişəm. Qızım çox vaxt burada yerdə oturub pazalarını yığır ona görə. Yoxsa ki, oğlanlar xalça üzərində gəzməyi qətiyyən sevmir. Divanla üzbəyüz olan bu qapı vanna otağının qapısıdır. Yanında yenə də divanla üzbəyüz LG-dən olan televizor yerləşir. Televizor qızım üçün işləyir, çünki ondan başqa evdə televizora baxan yoxdur. Mən ümumiyyətlə baxmıram. Televizorun yanında isə 5 mərtəbəli kiçik bir rəf var. Mıncıqlardan hazırlanmış ağaclarla bəzəmişəm. Hər iki tərəfin pərdələri eynidir. Qəhvərəngli qalın bir parçadan və tüldən ibarətdir. Zalın digər tərəfində trenajorlar yerləşir. Velo trenajor, dartınmaq və bəzi hərəkətləri üçün belə bir trenajor. Velo trenajordan hamımız istifadə edirik. Mən də gündə 1 saat sürməyə çalışıram. Küncdəki bu iki rəfli açıq şkafda isə idman üçün girilər və oğlanların nadir hallarda oynadığı PlayStation oyunu var. Qutunun içərisində telefonların adaptorları və bəzi şnurlar yerləşir. Bu isə kolonkadır. Yüksək səsli musiqi sədaları altında idman etməyində öz ayrıca ləzzəti var. Saat və uşaqların otaqlarının qapılarıdır. Bu mərtəbənin qapıları sadədir, təmiz ağacdan deyil. Bu qapı böyük, digəri isə kiçik oğlumun otağına açılır. Keçək hamam otağına. Hamam otağı dar uzun formadadır. Ağlı qaralıdır. Mebel də qaradır. Qara mebelləri sevirəm, gözəl görünür, amma təmizlənməsi çətin olur. Su ləkələri, barmaq ləkələri hamısı bilinir.
Yerə ağ mehli hamam xalçaları sərmişəm. Keçək böyük oğlan Firdosinin otağına. Mebel Rusiya istehsallıdır. Bunu da internetdə seçib, ondan sonra salonda da baxıb bəyəndim və sifariş etdim. Çox razıyam, çox keyfiyyətlidir. Mənim üçün əsas müsbət cəhəti odur ki, ləkə saxlamır. Barmaq ləkələri olanda da bilinmir. Otağın polu laminat, divar kağızı isə qazet tərzindədir. Oğlumun öz seçimidir. Sahəsi isə 16 kvadrat metrdir. Kitab şkafından başlayaq. Yuxarıda şkafın açıq hissəsində aksesuarlardır, fillər. Böyüyü əl işidir, ağacdan hazırlanıb. Hər ikisini Misirdən gətirmişik. Orada aksesuar seçimləri çox olur. Altındakı bağlı rəftə kitablardır. Altındakı açıq rəftə uşaqların uşaqlıq şəkilləri və duadır. Digər bağlı rəftə DVD diskləri, köhnə kameramızın kasetləri və dəftərlərdir. Aşağıda bağlı rəftə isə oyun diskləri yerləşir. Kitab şkafının yanında 3 qapılı geyim şkafı var. Tək qapılı hissədə futbolkalar, yəni tişörtlər və qalın köynəklərdir. 2 qapılı bölümdə isə aşağıda qara qutuda rimenlər, naskilər, şalvar və saroçkalar, yuxarıda isə çantalar var. Çarpayının yanında ağ rəngdə metaldan olan IKEA-dan aldığım masa yerləşir. Bu masadan IKEA-da hər zaman satışda olur. Masanın üzərində gül və gecələr oxuduğu kitabı var. Bu gülü videolarımda çox görmüşsünüz, yəqin ki tanış gəldi. Masanın yuxarısında çarpayının hər iki tərəfində belə bir lampa var. Bu tərəfdə isə oğlum məktəb vaxtı olimpiyadalardan qazandığı medallarını asıb. Ortada çarpayıdır. Eni 120 cm-dir. Yan tərəfləri açıqdır, altını rahatlıqla təmizləyib silə bilirəm. Bu mənim üçün çox önəmlidir. Başlıq dəridəndir. Sözün düzü, dəri olmağına görə ilk başlarda almağa tərəddüd edirdim. Düşünürdüm ki, soyular və yaxud cızılar, amma 7 ildə hər gün istifadə olunmağına baxmayaraq bir cızıq belə yoxdur. Odur ki, düşünmədən başlığı dəridən olan çarpaylara önəm verin. Parçadan olan başlıqların təmizlənməsi çox çətindir, hətta müsibətdir. Çarpayı örtüsü adi örtüdür. Bunlardan demək olar ki, hər yerdə satılır. 5 ildir ki, istifadə edirəm. Dəfələrlə yumuşam, yuduqca da təzələnir sanki. Çəkinmədən ala bilərsiniz. Çarpayının üzərində belə bir maraqlı, çox gözəl, çox sevdiyim bir şəkil var. Bu şəkili internetlə özümü seçib, özümüz printerlə peçatlayıb hazırlamışıq. Parça üzərində yağlı boya ilə çəkilmiş şəkildir. Çarpayının digər tərəfində komod yerləşir. Komodun üzərində fikus adlanan dekorativ ağac və oğlumun notebooku var. Komodun birinci rəfində pastellər, ikinci rəfində dəsmallar, üçüncüdə isə ev geyimləri var. Pərdənin bir hissəsi tünd rəngli qalın parçadan, digər tərəfi isə tüldəndir. Evin arxa tərəfində olan mənzərəmiz və qonşularımız. Çarpayla üzbəyüz çalışma masası yerləşir. Yuxarıda bağlı rəflərdə cürbəcür qutulardır. Notebookun, telefonun və s. Açıq rəftə isə saat, yol üçün kiçik DVD, radio və qələm qabı. Çalışma masası özü və kompüter. Divarda bir dənə də belə abstrakt ağac şəkli var. Xoşbəxtlik ağacı adlanır. Bu da parça üzərində çəkilmiş şəkildir. Uşaqlar xalça üzərində gəzməyi sevmədiyi üçün yerə iki kiçik ağ rəngli mix sərmişəm. Biri qısa, digəri isə uzun tüklü. Bu da divar kağızı.
Keçirik kiçik oğlum Sədinin otağına. Bu otaq digərindən genişdir. Sahəsi 19 kvadrat metrdir. Bu mebel Türkiyə istehsalıdır. Doğdaşın rock mebel dəstidir. Keyfiyyəti görünüşü gözəldir, aması var. Aması odur ki, dəhşətli dərəcədə ləkə saxlayır. İstər açıq, istərsə də tünd hissəsi. Siləndə də rahatlıqla təmizlənmir. Başlığı parçadandır, kadifədən. Təmizləməsi çox çətindir. Odur ki, mebel seçən zaman gözəlliyə deyil, rahatçılığınıza önəm verin. Bu mebeli də internetdə seçib bəyənmişdim. Amma təəssüf ki, digər mebellər kimi bu mebeldən heç bir salonda yox idi ki, gedib canını baxaq. Əgər canını görüb ləkə saxladığını anlasaydım, təbii ki, almazdım. Masanın birinci sürməli rəfində müqəddəs Quran kitabımız var. Oğlanlar hər ikisi ərəb dilində oxuyurlar tərcüməsini bilməsələr də. Və rus dilində tərcüməsidir. Onu da təbii ki, axıra kimi oxuyublar. Aşağıdakı rəfdə dəftərlər və kalkulyator, çalışma masasının üzərində printer və kompüter yerləşir. Masanın üstündəki rəfdə isə sənədləridir. Çarpayının yanında tumba yerləşir. Üzərində lampa var və belə bir gül şəkli asılıb. Çarpayının eni 90 cm'dir. 120 olsaydı daha yaxşı olardı, amma bu seriyada 120 cm'lik çarpayı olmur. Çarpayı örtüsü tünd bej rəngində yumuşaq məxli örtüdür. Bunu da illərdir ki istifadə edirəm, razıyam. Yerdə isə açıq bej rəngində kiçik bir məx var. Çarpayının üstündə bu şüşə üzərində çəkilmiş şəkil məni çoxdan da izləyənlərə yəqin ki tanışdı. Əvvəllər videolarımın təqdimatını bu şəkilin fonunda çəkirdim. Hətta mətbəx turundan sonra bəzi izləyicilər soruşdular ki, xanım bəs biz o şəkili görmədik axı. Artıq fotofon və videofon kimi istifadə etmədiyimə görə o şəkili bura asmışıq. Çarpayının yanındakı təkərli kitab şkafının rəflərində bəzi kitablardır. Məsələn, Məhəmməd Peyğəmbər sallallahu əleyhi və səlləmin həyatından bəhs edən qalın bir kitab. Peyğəmbərin anadan olub rəhmətə gedənəcən keçdiyi, yaşadığı hər bir şey bu kitabdadır. Kitab rus dilindədir. Çox maraqlı kitabdır, bunu hamımız oxumuşuq artıq. Rastınıza çıxarsa, mütləq alıb oxumanızı israrla tövsiyə edirəm. Aşağıdakı rəfdə Ömər Xəyyamın rus dilinə tərcümə olunmuş Rubailər kitabı var. Sədi Şirazinin də əsərlərindən bəzi hissələr var. Yeri gəlmişkən oğlum Sədinin adı da Sədi Şirazinin şərəfinə qoyulub. Rəhmətli qaynatam qoymuşdu. Pərdənin bir tərəfi bordo rəngində parçadan, digər tərəfi isə tüldəndir. Bu da evin qabağından olan mənzərəm. Xırda-xırda çox gözəl qar yağır, bilmirəm görürsüz ya yox. Çarpayla üzbəyüz üç qapılı şqafdır. Tək qapılı hissədə aşağıda qara qutuda rimənlər və naskilərdir. Qara qutu özü isə Ikeyadandır. Bunlardan Ikeyada hər zaman satışda olur. Şalvarlar, köynəklər, tastofqalar. Nike və Adidas bunların ən sevimli brendləridir. Aşağıda iki sürməli rəf var. Birində pastellər, digərində isə ev geyimləridir. Divar kağızı da bu cürdür. Evimiz də bu qədər. Video bilirəm çox uzun alındı. Ümid edirəm ki, sıxılmadan izlədiniz. Ən çox hansı otağı bəyəndiniz, rəylərdə bildirin. Fikirlərinizi oxumaq çox maraqlı olar. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm.